Kimin qabağını kəsirsiz? Sual verir. Asakal. Yaxın gəl, kim qabağını kəsir? Kim qabağını kəsir? Ax, müəllim. Ay qardaş, ay kişi, ay müəllim. Olmaz ki. Olmaz ki. Yaşlı adam, nə edirsiniz? Olmaz ki. Söz deyir, mən nə qarışacağım? Söz deyir, mən nə qarışacağım? Oyun danışırdı, o nə dedi ki? Heç nə demez. Olmaz ki. İçkili gündə danışırdı. Danışmalı mı? Gel.
gel götürün bunları. Getirin. Götürün bunları.